Müğənni Damla Tovuz rayonunda qətlə yetirilən Nərmin Quliyevanın məzarını ziyarət edib. Bir qaz ölkə aza istinadən bildirir ki, bu ziyarət zamanı çəkilən videonu müğənninin prodüseri öz Instagram səhifəsində paylaşıb. İzləyicilər isə ifaçını özünü reklam etməkdə ittiham edərək tənqid ediblər. Heç reklam yeridir Damla. Bir gözün kamerada, bir gözün qəbirdə. Bəsdir, ayıbdır. Sakitcə gedib ziyarət edərdiniz. Çəkiliş niyə edirsiniz ki? Deyə izləyicilər qeyd ediblər. Lakin onu bu hərəkətinə görə alqışlayan insanlar da olub. Nərmini ziyarətə getmisiz. Əhsən sizə. Damla hər zaman sadə insan olub. Deyə onlar ifaçının ünvanına təşəkkür sözləri yazıblar. Sözü gedən videonu təqdim edirik.